qaçıb anamı qorxuya saldığım günlər olaydı. 5 gün yox, 5 il yox, 5-10 dəqiqəlik müqəssir olduğum günlər olaydı. Aranı, dağı, könül itkin düşüb ömrün oçağı, qəpik-qəpik yığıb bir boyun bağı, yadigar aldığım günlər olaydı. Qəm ağartdı başımı, fələk zindanlara saldı daşımı, təzəcə yola salıb 14 yaşımı, 15-ə dolduğum günlər. Həsən baba qoşadı, xoşbulaq yaylağı xoş tamaşadı. Arsız aşıq, elsiz niyə yaşadı? Ölsün əl əsgər tək qulların dağları.